Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammed ve ali Muhammed. Bugünkü dersimiz Belad suresinin diğer ayetleri hakkında olacaktır. Önceki söhbətlerimizde Allah'ın bize bahşettiği nimetleri sadalamaya başladık. İlk olarak göz barəsində söhbət etdik. Allah'ın bizim için lütf buyurduğu o göz hakkında azca da olsa məlumatlar verdik. Elbette onun hakkında layıkınca məlumat vermək bu söhbətimizin çərçivəsində deyildi. Ona göre kısaca olarak məlumat verdik. Bugün o nimetlerin digər birinə veya bir neçəsinə işarə edəcəyik. Allah Teala bu surənin 9-cu ayəsində digər bir nimətinə işarə edərək belə buyurur. وَلِسَانًا وَشَفَتَيْن Eləcə də bir dil və iki dodaq vermədik mi? Allah Teala öz nimətini bizə xatırladır. Ey insanlar, ey bəşər, mən sizə bir dil və iki dodaq vermədim mi? Bunu niyə xatırladır? Nə üçün? Böyük əhəmiyyətə malik olduğu üçün. Bildiyimiz kimi həyatımızda, yaşayışımızda bu dilin və dodağın o qədər əhəmiyyəti var ki, günlərlə haqqında danışılsa, onu haqqına da eləmək olmaz. Allah Teala bu ayədə İnsana dil və dodaqlar verdiyini ona xatırladır. Deyir insan, mən sənə bunları vermişəm. Bax gör, nə qədər böyük nimətdir. Və bunun bu qədər böyük nimət olmasını anlamaq üçün onun haqqında biraz söhbət eləmək istəyirəm. Və bilək, bu dil və dodaq nələrə qadirdir, onları bildikdən sonra onun qədrini, qiymətini, necə də böyük nimət olduğunu dərk edərik. İnsana verilən dil niməti haqqında bir çox açıqlamalar var. Onlardan bir neçəsini yazıb sizin üçün hazırlamışam. Həyatımızda onlara qarşılaşırıq. Onları huzurunuza çatırmaq istərdim. Dilləri necə istifadə edirik? Dilin sayəsində insanlar digərləri ilə ünsiyyət yaradır. Dil olmasa insan danışa bilməz, əziyyət çəkər. Bu dil vasitəsilə insan özünə dost qazanır və yaxud düşmən qazanır. Bu dil vasitəsilə insan ünsiyyət yaradır. Digər insanlarla, digər Allahın yaratmış bəndələri ilə ünsiyyət vasitəsidir. Digər millətlərlə ünsiyyət vasitəsidir. Təkcə digər insanlarla, digər xalqlarla. Dilin başqa bir faydası, malik olduğu informasiya və düşüncələri, məlumatları bir-birinə ötürürlər. Bir nəsildən digər nəsilə ötürürlər. Əgər dil olmasaydı, bunların ötürülməsi çox çətin olardı. Kağızlarda, qələmlərdə yazılır. Lakin bəzən onlar aradan gedir, yanır, məhv olur. Biz müşahidə etmişik ki, bir böyük kitabxanalar yanıb kül olmuşdur. Onlardan yalnız alimlərin, peyğəmbərlərin, imamların, övliyaların bir-birinə dil vasitəsilə ötürdüyü sözlər, kəlamlar yadda qalıb. O dil vasitəsilədir. Digər bir fayda. Əgər dil olmasaydı, elmin bu qədər inkişaf və tərəqqisi intisarında olmaq mümkün deyildi. Öncəki söhbətimdə açıladığım kimi, bu qədər elm dil vasitəsilə ötürülür. Bəzən ustad onu deməsə diliylə, sən onu yazmazsan. Böyük ustadlar, alimlər dil vasitəsilə deyə-deyə ötürüb, gəlib bu zamanlara çıxmışdır. Digər bir nimət, digər bir faydası nədir? Bu maddi bir faydadır. O, yəni dil yeməyi udmaqdan əlavə, onun yaxşı çeynənməsinə də kömək edir. Bilirik ki, insan yeməyi çeynədiyindən sonra onu udmaq lazım gəlir. Bu dil vasitəsilə həyata keçir.
Bəzən dilin bəzi funksiyaları da var. Bir neçəsini xırdaca olaraq işarə etmək istərdim. Bu mövzulara aid olduğu üçün. Dil bəzən dişdə, ağzın ətrafında, dişin ətrafında qalan yemək qarıntılarını təmizləməyə kömək edir. Siz təsəvvür edin, dil insanın ağzında necə sürətlə hərəkət edir? Bunun özü kəlmələri, cümlələri düzəlməyə böyük kömək edir. Bu böyük sürətlə dişlərin kənarında ola-ola insan onu dişləmir. Təsadüfən dişləsə insan acı hiss edir. Görün nə qədər böyük nemətdir Allah Taala onu orada necə yerləşdirib, o iki dişin, yəni dörd diş sayılır, bir alt, bir üst, bir alt, bir üst bu tərəfdə bunların arasında elə sürətlə hərəkət edir. İnsan çox təəccüb edir bu yaradılışa, bu nemətə. Və o dil vasitəsilə insan cümlələr qurur, öz beynində fikri başqasına ötürür. Ünsiyyət yaradılması buna işarədir. Və ümumiyyətlə dillərin çoxluğu, dünyada dillərin müxtəlifliyi Allahın qüdrət nişanəsidir. Bunlar hamısı Allahın qüdrətinə bir nişanədir. Bu ayədə həm dil, həm dodaq kəlməsi istifadə olunmuşdur. Dilin faydaları haqqında bir neçə kəlmə açıqlama verdik. İndi isə o dodaq haqqında danışmaq istərdim. Dodaq bizlərə nə kömək edir? Bu dodaq necə nemət sayılır? Bəzi hərflərin tələffüzü dodaqların sayəsində mümkündür. Bildiyimiz kimi B, V, M, B. Bəzi hərflər dodaqların bir-birinə toxunması vasitəsilə tələffüz olunur. Bunun özü böyük nemətdir. Digər faydası. Əgər dodaqlar olmasa, insan hər hansı bir yeməyi, hər hansı bir su içməsi çox çətinləşər. Ağzını hərəkət etdirmək istəsə, ağzının ətrafından yediyi içdiyi şeylər, qidalar, dağlar yerə tökülər. Təsəvvür edin, dil özü nə qədər insana, dil onun çeynəməsində dodaq, nə qədər insana xeyir var. Təsəvvür edin, bir insana dodaqsız yemək yer, ağzının hər tərəfindən o yeməklər, sular dağılır, içməsi çox çətin. Və eyni zamanda insan hansı görkəm alar? Yaraşığı, görüntüsü, siması başqa bir vəziyyətə düşər. İnsan yaraşıqsız görsənər. Başqa bir şəkil alar. Görün bu nə boyda nemətdir ki, Allah Taala onu bizə xatırladır. Peyğəmbərdən belə bir hədis nəql olunmuşdur ki, buyurur. Bu dil, dodaq, gözə işarədir. Çünki keçən ayəmizdə, bundan öncəki ayədə göz haqqında da danışılmışdı. Bunların ikisinə uyğun olaraq, bir stat olaraq bir hədisi nəzərinizə çatdırmaq istərdim. Peyğəmbər belə buyurub, ey Adəm övladı, əgər dilin səni haram sözlər danışmağa vadar eləsə, mən sənə iki dodaq vermişəm. Onları möhkəm bağla. Əgər gözlərin səni harama baxmağa sürükləsə, mən sənə iki kirpik bəxş etmişəm. Onları möhkəm yum və beləcə özünü günahlardan qoru. Bu hədisimizin unvanı Nuru Səqəliyin təfsiri 5-ci cild 581-ci səhifədir. Görün bu hədis barəsində biz nə qədər söhbətlər edə bilərik. Allah Taala öz bəndəsini haramlardan, günahlardan, özünün əzabından qorumaq üçün ona bu nemətləri bəxş edib və ondan istifadə eləmək qaydasını da bizə öyrədir. Bir haram danışmaq istəsən, qeybət olan yerdə, bir günah gedən yerdə dinin səni bir haram sözlərə aparırsa, danışmağa dəvət edirsə, onu bağla. Başqa bir hədislərdə bu başqa mənada təfsir olunmuşdur. Dil üçün iki diş və onun üzərində iki dodaq qərar verilmişdir. Yəni, dil o qədər əhəmiyyətlidir ki, hər bir üzvlərdə bir qapaq vardır. Dodaqda, dildə isə iki qapaqdır. Dişlər və dodaqlar. Bu əhəmiyyət kəsb edir. Yəni, dil insanı 100% olaraq
cəhənnəmə sürüşləməyə də ən böyük vasitədir. Ona görə Allah Teala ona iki dənə qoruyucu vasitə verir. Burada düzdür, birini xatırlayır Peyğəmbərimiz. Başqa bir hədislərdə də başqa bir məsələ xatırlanıb. Həmçinin göz, harama düşürsən, qapaq vermişəm, bağla. Baxma harama, özünü saxla. Sadəcə olaraq bu bizim vücudumuzda olan nemətlərdir. İnsanı qorumaq üçün. Digər nemətlərə saysaq, nə ona kitab çatar, nə vaxt çatar, nə Quran ayəsi buyurduğu kimi Allahın nemətlərini saymaq istəsəniz, sayıb qutara bilməzsiniz. Biz bunu sayıb qutara bilmərik. Lakin bizə qəflət yuxusundan ayılmaq üçün bu məsələləri vurğulamaq məsləhət görülür. Burada digər bir ayənin təfsirinə keçmək istərdim. Allah Teala'nın bizə maddi nemətlərindən sonra üç maddi nemətini saydı. Biz onun kənarında başqa əl, ayaq, qulaq, baş, nəfəs, bəzi əşyalar, ciyər, ürək, böyrək, bütün üzvləri misal vura bilərik. Allah Teala ən mühümlərini misal vurub ki, qalan misalları sən özün götür, anla, dərs al. Burada mənəvi nimətinə keçir Allah Teala və belə buyurur. وَهَدَيْنَاهُنْ نَجْدَيْنَ Ona iki yolu göstərmədik mi? Bu nimətlərini xatırladıqdan sonra digər bir nimətin deyir. Ey bəndəm, mən sənə iki yol göstərdim. İki yoldan məqsəd nədir? Xeyir və şər, əyri və düz, hidayət və zəlalət yolları. Bu, özü böyük nimətdir. İnsanın iradə azardlığı və ixtiyara malik olmasını sübuda yetirən bu ayədə Allah Teala uca məkan mənasını verən nəcd sözünü işlədir. Ayədə nəcdə inişləmişdir. Nəcd uca məkana deyilir. Uca məkan. Və bildirir ki, hündür yerlərə yüksəlmək əziyyətsiz mümkün olmadığı kimi, saadətə qovuşmaq yolunda da müəyyən qədər çətinliklər mövcuddur. Ey mənim bəndəm, mən sənə nəcdeyn iki yol göstərdim. Lüğətdə də bu sözün mənası uca məkandır. Burada bir bənzətmədir. Uca məkana çatmaq, hündür qüllələri fəth etmək çətin olduğu kimi, insanın saadətə qovuşması da çətindir. Yəni, qarşısında bir çox maniyələr olacaq, o maniyələri aradan götürməlidir. Götürdüyüdən sonra rahat şəkildə çatar. Bir digər mənası da bu lüğət üçün bəzi alimlərimiz belə təfsirə yazılmışdır. Hündür yerlərdə ab-ı hava, təmiz hava olar. Ona görə də Allah Teala bunu ona misal olaraq bənzətmişdir ki, yüksəklərə qarx, onlarda gözəl havalar, yəni hidayət nümunələri, hidayət çıraqları var. Aşağılarda hidayət yoxdur. Hidayət yalnız yüksəklərdədir. Yüksək deyiləndə də məqsəd o ilahi kəlamlarda, o həqiqətlərdə, o bizə xatırlanan gözəl yollardadır. Bunlara gəl, bunlarla sən çata bilərsən Allah. Nəticədə xeyir və ya şər yolu seçmək insanın öz ixtiyarında qoyulmuşdur. Allah Teala bu iki yolu bizə göstərərək xeyir və şər yolunu bizə açıqlamışdır. Ey bəşər, xeyirlə getmək istəsən, saadətə qovuşacaqsan. Şərə getsən, nə edəcəksən, cəhənnəmə qovuşacaqsan. Mən sənə həm ixtiyar vermişəm, həm iradə azadlığı vermişəm. Sən özün bu yolları seç. Allah Teala xeyir və şərlə bağlı mərifəti insanın ixtiyarında qoymuşdur. Ona doğru yola hidayət etmişdir. Yəni, onu doğru yola hidayət etmişdir. İnsanın ixtiyarında bir mərifət qərar verib ki, o hidayət yollarını tapaq. Mərifət üç yolla hasil olur. Bu mərifəti necə ələ gətirək? Bu doğru yolu, şər yolu, xeyir yolu necə tapaq? Hidayət, zəlalət yolunu nə cür tapaq? Buna nə cür tanışlığımız olsun? Mərifət, yəni tanımaq. Bunu necə tanıyaq? Allah Teala buyurur ki, mən özüm bu yolları sizə açıqlamışam. Sizin həm özünüzdə, həm kainət aləmində, həm maddi mənəvi aləmində mən bu yolları siz üçün bəyan etmişəm. Bir, o hansı yoldur? Mərifət yolunun birincisi. İnsanın əqli və dəlillər vasitəsilə.
İnsanın aklı özü düz yolları seçir. Allah Teala bu kadar deliller bize vermiştir. Ve bu deliller vasıtasıyla aklını işe sal, müqayiseyle netice çıkar. Gör ki, akıl sana ve bu deliller, subutlar sana deyir ki, bu yol pisdir. Bu yolla gitme, bu yol yakşıdır, bu yolla git. Bu Allah'ın bizim için bahşettiği böyük nimettir. İnsan, aklı olmayan insan düz yolu seçebilmir. Səfi, deli, nadan şahs həqiqəti tapa bilmir. Öz yolunu gedə bilmir. Görün, ağıl nə qədər böyük nimətdir. Bizi heyvanlardan, digər yaramçıq şəxslərdən, naqiz şəxslərdən ayırıb üçsəldir. İlk mərifət yolu olaraq bunu bəyan edir. İkinci yol, fitrət və vicdan vasitəsilə. İnsan fitri olaraq yaranışdan düz yolları tanıyır və bilir. Vicdan da ona deyir. Özünü təsəvvür edin, heç bir peyğəmbər gəlməsəydi, kitablar olmasaydı da vicdan bizə deyir ki, başqasını aldatmaq, yalan söyləmək pis işdir. Buna hədis demir. Bunu ayə deməsə də insanın vicdanı onu dərk edir. Həqiqi vicdan sahibləri onu başa düşürlər. Digər bir nimət, üçüncü nimətimizdir. Vəhiy və ilahi təlimlər vasitəsilə. Bildiyimiz kimi vəhiy vasitəsilə və ilahi təlimlər vasitəsilə biz düz yola çata bilərik, əyri yolu tanıya bilərik. Vəhiy və ilahi təlimlər nədir? Yəni peyğəmbərlər vasitəsi, Quran vasitəsilə, övliyalar, imamlar vasitəsilə. Onları Allah Taala bizim üçün bir nemət olaraq göndərmiş, bir hidayətçi olaraq göndərmişdir ki, ey mənim bəndələrim, bu şəxslərdən istifadə edin, bu şəxslərdən hansı yolun düz olduğunu öyrənin və o yola doğru addımlayın. İnsan bu yolları keçdikdən sonra saadətə qovuşa bilər. Nəcdin sözü haqqında mən İlk olaraq biraz açıqlama vermişdim. Burada bir hədisi oxumaqla sözümü sona yetirirəm. Həzrəti Peyğəmbərimiz belə buyurur. Ey insanlar, xeyr və şər adlı iki uca məkan vardır. Şər heç zaman sizin üçün xeyirdən üstün və sevimli olaraq nəzərdə tutulmamışdır. Bu hədisimizin ünvanı Məcmual Bəyan təfsiri 10-cu cild 494-cü səhifə, Qurtubu təfsiri 10-cu cild 715-ci səhifə. Allah Taala Peyğəmbərin dili ilə bizə nəyi çatdırmaq istəyir burada? Mən bu iki yoldan yalnız xeyri uca qərar vermişəm. Xeyrə doğru gedin. Mən Adəmdən Xatəmə, Həzrət Rasulullah sallallahu aleyhi ve sellemə qədər bu qədər hidayətçi göndərmişəm. Hamısın düz yolu tanıtmaq üçün, hidayət etmək üçün, şər yolu, əyir zəlalət yolunu siz bəşəriyyətə tanıtmaq üçün, siz necə ola bilər ki, bu qədər müddətdə, bu qədər peyğəmbərlərdən hidayət yolunu öyrənə bilmədiniz? Eyni zamanda sizlərə mən iradə azadlığı, ixtiyar da verdim. Bəs buradan belə çıxır ki, insanlar özü ixtiyar sahibidir. Həm şər yolu, həm əyri yolu özü seçir. Son olaraq onu demək istərdim ki, cəhənnəmi getmək də, cəhənnəmi seçmək də, cənnəti seçmək də, cənnətə getmək də insanın öz əlindədir. Və bu dəyərli nemətlərdən istifadə edək, həqiqi saadətə qovuşanlardan olaq. Burada sözümü sona yetirirəm. Gələn dərslərimizə, bəhslərimizə qədər sizi Allaha tapşırıram. Vəssalamu aleykum və rəhmətullahi və bərakatuh.